Roza Zərgərli və Sevil Sevinc bacılarının yarımçıq qalan davası. Mən istəyirəm adımı çəkmək istədiyi yerdə tutsunlar, aparsınlar onu. Onun hünəri yoxdur mənim haqqımda danışsın. Flora Kərimova, Faiq Ağayev cəbhəsində son durum. Faiqin məhkəməsində ona çox həssas bir temada vurdu. Natavanı geri addım atmağa vadar edən səbəb. Sadəcə bu işdən çox qorxuram. Bütün bunlar az sonra. Qalmaqallardan başı açılmayan, geyim keçimləri ilə biri-birinə acıq verən bizim yerli şov-biznis əhli az qala dünya şov-biznisi ilə ayaqlaşsınlar. Hətta tez-tez onlara özlərinə misal da çəkirlər. Lakin işin əsli astarına gəldikdə hərəsi bir yana qaçır. Verilən vədə əməl etmək istəmirlər. Çox uzağa getməyək. Bizə yaxın qonşu Türkiyə artıq öz bazarında şov-biznis qanunlarını əməlli başlı diktə edir. İstər müğənnisi olsun, istər aparıcısı, istərsə də aktyoru. Hamının boynu qanun qarşısında qıldan incədir. Yəqin ki, Sərin-Sərəngil ilə müğənni Gülbən Əryənin məhkəmə çəkişməsindən xəbəriniz var. Duymaq istəyəcəyim, görmək istəyəcəyim və konuşmaq istəyəcəyim ən, yəni, alaqam olmayacaq kişilərdən bir tanəsi. Hangisini, nəyinə cavab verəcəksin? İnsan ölümü seyredilir mi ya? Tövbe. Ne tövbesi? Tövbe be. Ne tövbesi? Ben yaşadım, benim ölümümü seyrettiler. Qanlı bıçaq olan Sərənə, Gülbən özü haqda danışmağı nə qədər qadağa qoysa da, Sərən Sərəngil buna məhəl qoymadı. Sərən Sərəngilin köpəkləri bilə Gülbən Ərgənin ismini duyunca sinirleniyor işte böylə. Gülbən mi gəlmiş? Artıq bu ülkədə yaşayamaz. Nə oldu, nə yaptım ben anlamadım. Bir dakika. Nə yaptım ben? Davalardan və qalmaqallardan bezən Gülbən vəkil tutdu. Türk cəza qanunlarına görə 6284 sayılı 13/1 maddəsi ilə Sərən Sərəngini məhkəməyə verdi. Və məhkəməni udaraq Sərəni 3 günlük cəza evinə göndərdi. Ben paşa paşa girip yatacağım. Perşembe günü teslim oluyorum. Al sana ettiklerinin bedeli, al sana çektiklerimin ederi, ağzına en acı kırmızı biberi, sürmeli o dibi yansın bakalım. Bütün Türk şov biznesi ve medyası bu olaydan şoka düştü. Polis aracı görüntüleniyor. Sərən Sərəngil ve beraberindekiler şu dakikalarda cezaevine giriş yapıyorlar. Yaxşı, bəs görəsən bizim yerli məşhurlarımız Gülbənin yerində olsa necə hərəkət edər? Gülbənin ardıca gedər, yoxsa... Elə bu ünvanla üz tutduq bizim məşhurlara. Üç günlük cəza tətbiqi görürdü. Amma mən neyi görürsə sona qədər inanmaq istəyirdim ki, Sərən məhz artıq həbsə girən anda Gülbən onu bağışlayacaq və ona bir dərs olacaq Sərən gələk ki, bax sən artıq bunu gedib görməliydin və mən səni bundan qorudum, saxladım və onun mənə elə gəlib döyülüyü olacaqdı. Bizdə yəqin ki, belə olmayacaq. Amma olsa çox yaxşı olardı. O mənim xətrimə dəysə idi, onu salardım dişimin altına. Əzərən. Elə insanlar var ki, bir də görsüz danışırlar. Mən özümə yaraşdırmıram cavab verməyi, sözün açığı. O nə danışsa da belə mən ona cavab vermirəm. Məhkəmədə udmuşam, buradan onları reklam eləmək istəmirəm. Mən naxaqdan heç nə eləmirəm də, amma mənə qarşı həmişə naxaqdan olur. Söz atırlar ki, özümdən çıxartsınlar və s. Nəsə desə, çox gülünc vəziyyətdə olar. Məşhurlarımızın ürəyi elə bir doluydu. Danışdılar, nə danışdılar? Şikayət eləmərəm, amma onun başını elə gətirirəm ki, o yalvarar ki, mənə get, mənə şikayət elə, amma məndən əcəb. O insan sənə qarşı nəsə eləyibsə və yenə də sən ondan ziyan görmüsənsə, öz aranızda bunu kamera qarşısında yox, öz aranızda aydınlaşdırmalısınız. Bilirsiniz, o adam onsuz da gözdən düşür. Mənim hələ nə statuslarıma görə, nə də bir insan haqqında dediyim fikrə görə məni heç kim gedib məhkəməyə verə bilməz. Mən qadağa, mənim vəkilim çox adamlara qoyub, mən uzun illər heç bir saat mənim haqqımda məlumat belə paylaşa bilməyəm. Kimsə mənim şəxsiyyətimi təqqir eləsə, həbs də elətdirərəm, ondan artıqını da eləyə bilərəm. Ya da ki, buraxaram həyatın ətəyini, onsuz da həyat ona o şeyi qaytaracaq.
Qanunlarımız çox ciddi şəkildə işləyir. Siz bunu yaddan çıxartmayın. Məhkəmələrə tez-tez ayaq açan xalq artisti Flora Kərimovan isə bu məhkəmə lap ürəyindən oldu. Xalq artisti başladı məhkəmə proseslərini saymağa. İlhamədə uduzmuşam, Faiqdə uduzmuşam, tək kimlə, heç kimlə məhkəməm olmuyor. Ah, Sərxəndə uduzmuşam. O qədər az qurdum ki, heç yanımda da deyil, Allah. Bircə dənə Faiqin məhkəməsində ona çox həssas bir temada uddum. Dəli dolu Sevil Sevinc bacılarının isə yadına şov biznesin bir xanımı düşdü. İnşallah onu Acun tutdursun. Acunun haqqına girib çünki o. O deyirdi ki, o səs Türkiyə o bizi göndərib. İnşallah. Özəsində hal-hazırda izləyir, başa düşdü söhbət kimdən gedir, adını çəkməyəcəm, yoxsa bütün saytları yazacaq. O da kim olsa yaxşıdır. Mən şəxsən doğrudan da o insan yerində olsam oxumaram. Oxumaram, hə. Heç vaxt. Düzdür, ola bilər çox gözəl, cazibədar bir xanımdır, amma mən qətiyyən istəmərəm ki, o bacıların atmalarına qarşı tərəf də susmadı. Mən öz haqqımda heç kimi danışmağa icazə vermirəm və özüm də heç kimin haqqında danışmıram. Araşdırma qaldı bir yana, bacılar və zərgərli köhnə palanı açıb ortaya qoydular. Yaxşı, onu türməyə istəmirəm, otur. Aparmayın onu heç yerə, bankə də basmayın. Amma oxumasın, oxumasın, amma mütləq ki, biznesləyici olsun. Boyuna, vücuduna nə çox yaraşır. İnsan burada olmayanda mən başqa insan haqqında danışmıram. Ekran önündə münasibətimi o insandan çözmürəm. Mən real həyatda çözürəm və onun hünəri yoxdur mənim haqqımda danışsın. Məhkəmələrdə saç ağardan, həmkarları ilə məhkəmələrdə ad çıxaran, az qala vəkillərə belə dərs keçən Həbibi, Sərən Sərəngil və Gülbən Ərgən məhkəməsini eşidər-eşidməz ürəyi yumşaldı. Necəsə ona təpki göstərərəm o insana, özümü göstərərəm, gücümü göstərərəm ki, eləmə, ağıllı ol. Amma ki, onu dustaq eləmək, onu içəri, yəni... Nə bilim, valla, mənlik deyil. Məşhurlarımızın fikrini sizə göstərdi. Ey şo əhli, Türk cəza qanunlarına görə 6284 sayılı 13.1 maddəsi, bizdə isə təhqir, şərəf və layiqətini alçaltmaq inzibati xatalarla təmzimlənir. İlk öncə məhkəmə xəbərdarlığı edib, cərimə kəsilir. Əgər təkrarən törədilərsə, o zaman bir gündən 30 günə qədər həbs gözlənilir. Odur ki, çalışın, biri-birinizin sözünü biri-birinizin boğazından keçirtməyə çalışın. Yox, əgər düşmənçilik edib düşmən kəsiləcəksinizsə, o zaman atmaca atmaqdan öncə Konstitusiyanın bu qanunlarını qabağınıza qoyub, yaxşı-yaxşı oxuyun. Yoxsa Türk məşhuru Sərən Sərəngilin yerində sabah siz də ola bilərsiniz.